Prezident İlham Əliyevin sahibkarların mövcud və ya inşa ediləcək tikinti obyektlərinin elektrik enerjisi ilə təchizatı prosedurunun sadələşdirilməsi haqqında 4 aprel 2017-ci il tarixli fərmanına əsasən ölkədə şəbəkəyə qoşulma müddəti 20 günə, prosedurların sayı isə 2-yə endirilib. Bunu Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Asan Xidmətlə İş və Elektron İdarə Etmə Departamentinin direktor mavini İsa İsazadə Qubada keçirilən briefingdə deyib. Onun sözlərinə görə sahibkar reyestr və qeydiyyat nömrəsini təqdim etməklə 150 kilovata qədər mövcud və ya inşa ediləcək tikinti obyektini elektron hökumət portalı və ya asan kommunal mərkəzlərində quraşdırılmış özünə xidmət pəncərələrindən istifadə edərək enerji təchizatı şəbəkəsinə qoşulmaq üçün onlayn qaydada müraciət edə bilər. E-Servis Azərişıq AS saytının ən böyük üstünlüklərindən biri odur ki, artıq heç bir sahibkar olduğu ünvanı tərk etməyinə ehtiyac yoxdur və məlumatının hansı mərhələdə olduğunu bu sayt vasitəsilə rahatlıqla onlayn şəkildə izləyə bilir. Və sahibkarların müraciəti bitdikdən sonra, işlər tam icra olunduqdan sonra hər bir sahibkara məlumatlar toplusu SMS vasitəsilə göndərilir. Təbii ki, Azərbaycan Respublikası Prezidentinin innovativ inkişaf sahəsində koordinasiyalının təmin edilməsi məqsədi ilə bütün qurumlarda olduğu kimi Azərişıq Açıq Səhmdar Cəmiyyətində də elektron müraciətlərin idarə olunması sistemi yaradılmışdır. Bildiyimiz kimi bu sistem bir çox dövlət qurumları ilə inteqrasiya edir. Bunlara daxildir Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Əmlak Məsələləri Dövlət Komitəsi və s. qurumlar. Və bu elektron müraciətlərin idarə olunma sisteminin özelliklerinden biri odur ki, sahibkar dövlət reyestr və qeydiyyat nömrəsini sistemə daxil etdikdən dərhal sonra obyektin ünvanı dərhal obyektə ən yaxın transformator məntəqəsini müəyyən edir və sahibkar istədiyi yük hesabatında onlayn qaydada ödəniş edir. Azərişıq rəsmisi qeyd edib ki, aparılan islahatlar nəticəsində keçən ilin ilk 5 ayı ilə müqayisədə bu ilin müvafiq dövrü ərzində sahibkarların onlayn müraciətlərinin sayında bir neçə dəfə artım olub. Xatırladaq ki, dövlət başçısının ağıllı şəhər və ağıllı kənd konsepsiyası ilə bağlı göstərişinə uyğun olaraq, ölkəmizdə, o cümlədən işğaldan azad olunmuş ərazilərimizdə Azərişıq ağıllı şəbəkələr layihəsini reallaşdırır.